Piylənmə ayrıca ağrı bir xəstəlik olduğu ilə yanaşı, bir sıra xəstəliklərin də yaranmasına və fəsadlaşmasına gətirib çıxarda bilir. İlk olaraq biz ürək-damar sistemi xəstəliklərinə baxırıq. Artıq tədqiqatlar sübut edib ki, piylənmə ürək-damar sistemi xəstəliklərinə ilk olaraq insulta, infarkta, hipertoniyaya, ateroskleroza gətirib çıxardır. Əlavə olaraq, ikinci tip şəkərli diabetin yaranması ilə piylənmə arasında birbaşa əlaqə var. Xüsusilə mərkəzi tipli piylənmədən əziyyət çəkən insanlar, yəni qarın nahiyyəsinin, bel nahiyyəsinin piylənməsi daha çox olan insanlar, ikinci tip şəkərli diabetə real namizədlərdir. Piylənmə ikinci tip şəkərli diabetdən başqa digər endokrinoloji patologiyalara da gətirib çıxarda bilir. Mədə-altı vəzinin problemlərinə və yaxud qalxana bənzər vəzi problemlərinə səbəb ola bilir. Ayrıca dayaq hərəkət sisteminə böyük təsiri var piylənmənin. Piylənmə dediyimiz kimi orqanizmdə artıq çəki yaratdığına görə dayaq hərəkət sistemi, yəni skelet əzələlərə böyük ağrılıq, böyük bir təzyiq düşür. Sizin oynaqlarınız, dayaq hərəkət sistemi üzvləriniz daim təzyiq altında müxtəlif patologiyalarla üzləşir. Artrozlara, artralgiyalara, bel ağlarına, yırtıqlara, bel fəqrələri sürüşmələrinə hətta gətirib çıxara bilər. Piylənmənin sonsuzluğa da təsiri artıq tədqiqatlarla sübut olunmuşdur. Artıq çəkisi, piylənməsi olan insanların həm kişi, həm qadın olaraq cinsi fəallığı aşağı düşür və bu insanlarda nəsil artırma funksiyası normala münasibətən nisbətən daha aşağı olur. Əlavə olaraq, mərkəzi sinir sistemi xəstəlikləri arasında da piylənmənin birbaşa qatqısı olan xəstəliklər var. Bunlardan son zamanlar aktuallığını artırmış Alzheimer xəstəliyini misal göstərə bilərik. Son tədqiqatlar Alzheimer xəstəliyi ilə piylənmənin arasında birbaşa əlaqənin olduğunu göstərir. Və nəhayət, böyük qrup xəstəlik olan onkoloji xəstəliklər. Son tədqiqatlar, artıq son 10 illiyin tədqiqatları göstərir ki, bir sıra onkoloji xəstəliklər, hətta 100%-ə qədər həzm sistemi orqanlarının onkoloji xəstəlikləri birbaşa artıq çəki və piylənmə ilə əlaqədardır. Ona görə bugünkü gündə piylənməni bir xəstəlik kimi qəbul edib vaxtında müalicə eləmək çox önəmlidir.